döndürmüşəmmiş, təcrübəsiz adam belə olur. Parmağım dəyib qarışdırıbdı. Nəzəşət xanım Teymurova. Sevimli xalq artistimiz. Kömür vermem, hiç gelsem ben kömür.
keçdi getdi. Keçən günlər keçdi getdi. Canım, anam, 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 anam.
Gözelim kalbinden bağlıyam sana. Eziyet verer mi seven sevana? Gözelim kalbinden bağlıyam sana. Eziyet verer mi seven sevana? Səməd Vurğun haqqında bir xatirədə danışılır ki, Vaqif dramına gedib başqa şəhərdən, başqa respublikadan gəlmiş bir şair dostunla. Şair dostu baxıb ki, Səməd Vurğun çox heyranlıqla baxır Vaqif dramına. Deyir, bəs sən heç gəlməyibsən, birinci dəfə mi gəlibsən öz üzərinə? Deyir, yox, bütün tamaşalara gəlmişəm. Deyir, bəs nə olub? Deyir, özüm də başa düşürəm, bunu mən mi yazmışam? Artistler o kadar güzel oynuyorlar ki, aktıyorlar. Şimdi burada doğrudan bu Hicran şehri, artık ben onun üçüncü ifasını dinledim. Bir defa Brilliant Hanım çok güzel onu ifa edildi. Vagif Gerayzadan'ın grubu ifa edildi, başka tarzda. Tamam başka cür, başka musikiyle de Nezakat Hanım ifa edildi. Ve ben böyle deyelim ki, şehri sevmeye başladım. O bir zaman yazıp, belki de yadımdan çıkmış şehri. Mən kətdə böyümüşəm və maraqlıdır, elə necə ki insan şəhər, Bakı kimi gözəl şəhərdən zövq alırsan, kəndin də öz zövqü var və bəlkə də Jean-Jacques Rousseau səhv eləmirmiş deyəndə ki, uşaqları tərbiyə eləmək üçün mütləq kəndə göndərmək lazımdır, gedib biraz kətdə yaşasınlar, kəndi də başa düşüb gəlsinlər. Uşaq olanda televiziya yox idi, radio var idi və gözəl idi, televiziyada yox idi. Kitablar var idi, çoxlu kitab oxuyurduq və
Bir de hayallara dalmak var idi. Çünkü kentte sema da açık olur. Adam göğü görür, yeri görür. Ve uşaq evin yanından da bir arx axırdı. Ve oraya gemini bırakırsan, sonra hiss edersen ki, sen de o geminin özünde seyahat edersen, ağlına fantaziyaların çok işler gelir. Veya kağızdan təyyarələr uçurdardık, fikirləşərdik. Yadımda mı hoş baxışdan könül həyacan duyardı? Bir oğlan da yaranışdan xəyallarla yaşayardı. Yadında mı arxımızdan boz bulanık su axardı? Bir oğlan da ağ kağızdan hey cəmilər axıdardı. Yadında mı lövbər salıb o cəmilər dayanardı? Bir oğlan da izin alıb göy sahilə yollanardı. Yadında mı o sahildə gülə bənzər bir qız vardı? Bir oğlan da xeyli zildə bülbül kimi oxuyardı. Yadında bir gəmi getdi, gül bənizi soldu qızım. Bir oğlan da tamam etdi, gözü yaşla doldu qızım. Yadında mı arxımızdan axan sular quruyardı? Bir oğlan da ağ kağızdan təyyarələr uçurdardı. Yadında mı təyyarələr göy üzünü dolanardı? Bir oğlan da içdən yana, üzdən gülər, içdən alışıb yanardı. Sağ ol. Allah xanım Axundova bu şeiri çox yaxşı rus dilinə çevirib, amma o çevirəndə axırında yazıb ki, içdən alışıb yanardı əvəzinə bir oğlan da ölərdi. İon Umiral. Sonra dedi, razısam mı bununla? Mən dedim, işten çok alışıb yananda əvvəl axırı öləcəkdi adam. Yaxşı tərcüm edibsən. İndi mənim o uşaqlığımı keçirdiyim yerdən bir gözəl qız var bizim Azərbaycanlaşmış Gürcü qızı Manana. Çok sağ ol. Akşamınız xeyir, hörmətli qonaqlar. Mənim Külək və Qız adlı bir şeirim var. Zarafatla yazılmış, tələbə vaxtı yazılmış bir şeirdir. Biz Qərbi Avropada səyahət edəndə Nailə xanım ona bir musiqi yazıb. Belə bir əcaib musiqidir. Qərbi Avropa musiqisinlə bizimkinin qarışığıdır. Və Manana xanım onu ifa eləyir. Я от души приветствую всех вас. Мне очень приятно, что я сегодня здесь. Уважаемые гости, от души хочу сказать всем вам спасибо. Гамлет Налим, спасибо вам за приглашение. И, безусловно, спасибо очаровательной Наиле Ханум за такую прекрасную песню, где, естественно и, безусловно, слова принадлежат уважаемому Гамлет Налиму Исаханлы. С большим уважением я дарю эту песню нашим всем уважаемым гостям. Кюлей ве гыз. Сизин үчін чоқсал. Спасибо. Gezer küle
coşar hücum eyler, ince vücud yelen eyler. Def etme yatak et mi var, zarif çiçeği selen eyler. Belki deli bir eşk var, o eşk ile diyar diyar eser küle, nağme söyle tamaşaya çıkar güller. Saçlarını güzel küley, köyneğinin yakasında, yakasında vücudunu da gezer küley, gezer küley. Saçlarının dalgasında, dalgasında gıvas olup üzer küley, üzer küley. Köyneğinin yakasında, yakasında vücudunu da gezer küley, gezer küley. Дыши еще раз низкий поклон Наиле ханым и, безусловно, Гамлет Налимы Исаханлы. С большим уважением. Чоксал. Спасибо большое. Устат сәнәтчарымы Зариф Бабаев. Güzel bir geceye yarışmışız. Güzel bir insanın gece derleri başına toplaşmışız. Ben Hamlet müəllim hakkında ne diyebilirim? Elmi taraftan her tarafıyla adamdı. İşgüzar adamdı. Böyük alimdi. Güzel insandı. Güzel şairdi. Bunların hamısı deyilib. Amma onun xalq musiqisinə, muğamata bağlılığı belə mən düşünürəm ki, bu qədər bağlılıq ola bilməz. Çox bağlıdır xalq musiqisinə. Günlərin bir günü o biz muğamat qurmuşduq. Bir neçə muğamları tələbələrimlə bir yerdə qurmuşduq.
Dedi ki, o qurmamışdan əvvəl ideyasını verdi. Dedi ki, bunu elə bir qurmaq lazımdır ki, qeyri-adi olsun, cəmaat bəyənsin. Və qəbul elədim, gördüm də alındı. Mən nə deyim, can sağlığı arzulayıram. Can sağlığı arzulayıram. Ona Allah balaların üstünün əski eləməsin. Xalqımız üçün lazımlı bir adamdır. Sağ olun. Yarın bağımda şirin.